Düzbucaqlı üçbucaqda hipotenuz 10. Katetlərdən biri 8 olarsa, o biri katetin hipotenuz üzərindəki proyeksiyasını tapın. Proyeksiya suallarında adətən düzbucaqlı üçbucağı belə çəksəniz daha rahat olar sizin üçün. Katetlərindən biri 8-dir, hipotenuz da 10-dur. Onda avtomatik digər kateti onsuz da bilirik ki, 6 eləyəcəkdir. Çünki 6, 8, 10 Pifaqor ədədləridir. Bir bu katetin, o biri katet deyəndə bizdə olmayan katetdən söhbət gelirdi. Bu 6-nın hipotenuz üzərindəki proyeksiyasını soruşur. Proyeksiya üçün də əvvəlcə biz hündürlüyü çəkməliyik buradan. Yəni bizdən soruşduğu yer, bax bu x qoyduğum yerdir. Proyeksiyanın qaydası belə idi. 6-nın kvadratı bərabərdir proyeksiya vurulsun hipotenuz tam şəkildə 10. O da eləyəcək 10x bərabər 36-ya. 36-nı da 10-a böləndə olacaq 3,6 y variantı. Sual 2-də. Kombinizon 6-dan 3-ü belə hesablayırdıq ki, 6-dan 2-də 3 dənə sayırdıq. 6, 5, 4. Məxrəcdə isə 3-dən geri sayırdıq. 3, 2, 1. Sürəti hesablayayım, sonra keçirəm məxrəcə. Bu bizə nə verəcək deməli? 3 dəfə 2, 6 edir, getdi. Qaldı burada 5 vurulsun 4. Yəni 20. Permütasiya 5-dən 3-ə hesablasaq, bu da 5-dən geriyə 3 dənə element deməkdir. 5, 4, 3. Bu da eləyəcək 60. Deməli, onda bu eləyəcək 60-da 20, üzərinə gəl 3-də 11. 60-da 20 özü 3-də 1 deməkdir. 20-yə ixtisar eləsək 3-də 1 qalır. Üzərinə gəl 3-də 11, toplayanda eləyəcək 3-də 12. 12-ni də 3-ə böləndə qalacaq 4 A variantı. Bərabərsliyi həll eləyəndə. Birinci növbədə məxrəcdəki hissəni sıfırdan fərqli götürmək lazımdır. Çünki məxrəc sıfıra bərabər ola bilməz. O zaman x fərqlidir mənfi 2-dən. Və bu bərabərsizləri həll eləyərkən rasional bərabərsizliklərdə sürətlə məxrəcin hasilini götürüb həlləmək daha yaxşıdır. Həlli qaydası belədir. X bərabərdir 1-ə və x bərabər olsun mənfi 2-yə. Əldə oxun üzərində qeyd edirəm. Mənfi 2-ni boş qoyacam. Çünki gördük ki, mənfi 2-ni ala bilmərik biz. Ona görə bura mənfi 2 yazıram. 1 daxildir. Çünki qaralaya bilərik 1-i. Bu da olsun 1. Əldə oxun sol tərəfi mənfi sonsuzluq sayılacaq. Sağ tərəfi isə müsbət sonsuzluq sayılır. Yenə buradan interval üsulundan istifadə eləsək, 1-dən sağda 2 var. 2-ni gətirirəm, burada yerinə qoyuram. 2-dən 1 çıxanda müsbət, 2 ilə 2-ni toplayanda müsbət. Bu aralıq oldu müsbət. 1-dən solda 0 var. 0-dan 1 çıxanda mənfi qalır, 0 ilə 2-ni toplayanda müsbət. Biri mənfi, biri müsbət mənə verəcək mənfi. Mənfi 2-dən solda mənfi 3 var. Mənfi 3 yazsam, burada mənfi eləyəcək, burada mənfi eləyəcək. Mənfi ilə mənfi oldu müsbət. Mənə lazımdır sıfırdan böyük, yəni müsbət. Müsbət də baxıram ki, bu hissədir. Mənfi sonsuzluqdan mənfi 2-yə 2 daxil ola bilməz və birdən müsbət sonsuzluğa. O da eləyəcək Y variantı. Sonra perimetrləri 2-3 nisbətindədirsə, oxşar çoxbucaqlının sahələri deyəndə bunların kvadratları olacaq. Yəni 4 ilə 9 olur B variantı. Həcm desəydi kublarını götürərdik. 8-dən 27 olardı. Salam Zülfüqar, salam Şükran. Dərsə vaxtında qoşulun. Bir sahəsinin 4də 1 hissəsi 9 pi olan dairənin diametrini tapın. Dairənin sahəsi düsturu S bərabərdir pi r kvadratıdır. Bu məlum məsələ. Deyir, bunun 4də 1 hissəsi 9-dur. Yəni 4də 1 pi r kvadratı bərabərdir 9-a. Çarpaz vuranda alaram ki, pi r kvadratı, burada 9 pi daha doğrusu, bərabər 36 pi eləyəcək. Pilər getsə, radius bərabər olacaq 6-ya. Məndən diametr soruşur. Radius 6-dırsa, diametr eləyəcək 2 vur 6, yəni 12. Olur A variantı. ABC trapesiyasında buradakı bucaqlar bərabərdir. Oxşarlıqda belə bir qayda var ki, diaqonalın kvadratı oturacaqların hasilinə bərabərdir. Əgər buradakı B bucağına C bucağı bərabərdirsə, bura 8-dir, burada 18-dir. AC x-dir. Onda yazıram x-in kvadratı bərabərdir. 8 vurulsun 18. X kvadratı bərabər olacaq 144-ə. X də bərabər olacaq buradan 12-yə. Olur A variantı. Sonra sual 7-də. S nöqtəsindən çevrəyə uzunluğu 10 olan, çevrəni kəsən və uzunluğu 4 olan toxundan çəkilmişdir. Kəsənin çevrə xaricində qalan hissəsinin uzunluğunu tapın. Bu bizim çevrəmiz. Bu olsun S nöqtəmiz. S nöqtəsindən çevrəyə uzunluğu 10 olan kəsən çəkilib. Bir də 4 olan toxunan.
Deməli, bu olsun toxunan 4-dür. Bu da kəsəndir. Kəsən deyəndə, məsələn, bura B yazıram, bura A yazıram, burada C yazıram. Kəsən deyəndə S-dən C-yə qədərdir. S-dən C-yə qədər 10-dur. Buradan bura qədər 10-dur. Kəsənin uzunluğu. Deyir ki, kəsənin çöldə qalan hissəsini tapın da. Bu esas sualdır, x-dir. Onda qayda bilər. Toxunanın kvadratı, yəni 4-ün kvadratı bərabərdir. Ümumi uzunluq burada 10, vurulsun çöldə qalan, yəni x. Bu da 10x bərabərdir 16-ya. X də bərabər olacaq 1,6. Elə bizdən də x-i soruşur. Çöldə qalan olacaq 1,6 B variantı. Qutuda 6 ağ, 4 qırmızı kürəcik var. Çıxarılan kürəciklərdən 5 kürəcikdən 3-ü ağ, 2-si qırmızı olması ehtimalını tapın deyir. Birinci mümkün halları tapıram uşaqlar. Mümkün deyəndə bizə lazım olan bütün hallar lazımdır. Ümumi burada halların sayını tapanda biz istifadə edəcəyik nədən? Deməli, ümumi 4 dənə qırmızı var, 6 dənə ağ var, 10 dənə kürəcik var. Bizə lazımdır çıxarılan 5, yəni ondan 5 lazımdır. Mümkün hal budur. Ondan 5 hesablama qaydası belə idi. Ondan geri 5 dənə sayırdıq. 10, 9, 8, 7, 6, 5 dənə yazdım. Və 5-dən geri sayırıq. 5, 4, 3, 2, 1 yazmağın mənası yoxdur, yazmam. 5 dəfə 2, 10 eləyir. 4 ilə 8-i aparıram, 2 qalacaq. 3 ilə də 9 aparıram, 3 qalır. 3 dəfə 2, 6, bu da 6, bu da 7. Adətən vurma kimi saxlayıram ki, rahat ixtisar apara bilim böyük məmədətləri. İndi baxıram, mənə lazım olan nədir? 3 dənə ağ lazımdır, 2 dənə də qırmızı lazımdır. Ağlar 6 dənədir. Deməli, 6 dənə ağdan 3 lazımdır, vurulsun. Qırmızılar da 2 dənədir. 4 dənə qırmızıdan da 2-si lazımdır. Bir də bunu hesablamaq lazımdır. Deməli, baxıram nəyə? 6-dan 3 hesablayanda 6-dan geri 3 dənə sayıram. 6, 5, 4, aşağıda 3, 2. Vurulsun. 4-dən 2 dənə geri sayanda 4, 3, aşağıda isə 2 vurulsun 1. Bunları hesablasaq, ixtisar eləyək gəlin. 2 dəfə 2, 4 eləyir. 4-ün üstünə xətt çəkək. Bu 3-ləri də geçsin. Qaldı burada 6, 5 və 4. Deməli, kəsrin surətində olacaq 6, 5, 4. Məxrəcində isə 6, 6, 7. İxtisarlara görək nə qalacaq? Düzmə hesabladıq görək. 6 ilə 6 gedəcək. 4-ü 2-yə böldüm 2. 6-ı 2-yə böldüm 3. 3 dəfə 7, 21. 5 dəfə 2 də 10. 21-də 10 olacaq B variantı. Sonra, deməli, funksiyanın təyin oblasını tapın. Təyin oblası deyəndə söhbət x-in aldığı qiymətlərdən gedir. X-in aldığı, belə yazım. X da haradadır? Kök altındadır. Ona görə 1 çıxılsın x-i böyük bərabər 0-dan yazmalıyım. Kök altı ifadə 0-dan böyük bərabər olmalıdır. Və uşaqlar, buradan belə də yaza bilərəm. 1 böyük bərabər mənfi x-i keçirdirəm sol tərəfdən sağ tərəfə. Olacaq müsbət x. Tərsini də oxuya bilərəm. X kiçik bərabərdir 1-dən. Yəni, bu deməkdir ki, 1 və bura 1 yazıram. Mənə 1-dən kiçik ədədlər lazımdır. O da gedir mənfi sonsuzluğa. Cavab olacaq o zaman mənfi sonsuzluqdan 1-ə qədər. Baxaq görək hardadır B variantında. Ümumiyyətlə, məntiqlə belə fikirləşsəniz görərsiniz ki, məsələn, 1-dən böyük ədədi yazsam bura 2 qoysam, 1 çıx 2 mənfi alınacaq. Kök 6 mənfi olmaz axı. Kök 6 ifadə həmişə müsbət olmalıdır. Yəni, biz baxırıq variantlardan da ifadəni müsbətə çevirən tapmaq lazımdır. Gəldik bura. O nöqtəsi çevrənin mərkəzi. Deməli, mərkəzdirsə, bu vətərlər arasındakı bucaq 90 dərəcədir. Bunu unutmayın. Deməli, mərkəzdən əgər diametrə söykənən vətərlər verirsə, onda bucaqlar arasındakı, daha doğrusu vətərlər arasındakı bucaq 90 olacaq. CAB 27-dir. Bura 27-dirsə, 90-dan 27-ni çıxaram əvvəlcə. Qalacaq burada 63. Burada yazıram 63. Bura 63 olarsa, M qövsünü soruşur. M qövsü da 60-dan 2 dəfə çox olacaq da, olacaq 126. Olur D variantı. Çünki daxilə çəkilmiş bucaq qövsün yarısına bərabərdir. Bərabərsizliyi həll edin. Bu tipli bərabərsizliklərdə kvadrat plus 4. Bu hər zaman müsbətdir deyə bunu atıram. Çünki bunun bir funksiyası yoxdur burada. Qaldı orada x-in kvadratı çıxılsın 1 kiçik bərabər 0. Müxtəsər kimi x çıx 1, x üstə gəl 1, kiçik bərabər 0 yazsam, x-in kökləri biri burada müsbət 1-dir, biri də mənfi 1-dir. Əli doxunla qeyd eləsək, birinci yazaram, qaralayacaq da, çünki altda bərabər şərs var axı. Mənfi 1-dən müsbət 1-i qaraladıq. Sonra 1-dən sağda 2 var. 2-ni götürüb burada yerinə yazsam, 2-dən 1 çıxanda 1, 2 ilə 1 topladım 3. Hər ikisi müsbətdir.
0 qoysam birinci mənfi, ikinci müsbət oldu mənfi. Məsələn, mənfi 3 qoysam bu da mənfi, bu da mənfi, vuranda müsbətə çevrildi. Mənə lazımdır mənfi, yəni sıfırdan kiçik aralıqlar. Mənfi olan da bax bu hissədir. Mənfi 1 ilə 1-in arası. Olacaq düzgün cavab A variantı. Paralel köçürmədə mənfi 1, 2 nöqtəsi 3, 3 nöqtəsinə çevrilərsə. Deməli, onu da belə yazıram. Mənfi 1 ilə 2 nöqtəsi çevrildi, oldu 3, 3 nöqtəsi. Bu çevrildiyini hardan bilirik? Əldə oxun üstündən. Bura x-dən y yazıram. Bizə x, y lazımdır. Əvvəlcə görək bu oxun üstü neçəymiş. İndi uşaqlar, tərsinə baxıram. 3-dən çıxacam mənfi 1-ni. Ya da belə baxıram. Mənfi 1 üstə gəl x bərabər olmalıdır buradakı 3-ə. X də bərabər oldu. Mənfi 1-i sağa aparanda 4 eləyəcək. Sonra 2 üzərinə gəl y bərabər eləməlidir buradakı 3-ə. Bu da y bərabər olacaq. 3-dən 2 çıxanda 1 qalır. Oxun üstündə yazmalıyım 4-dən 1. Deyir, hansı nöqtə 5 5-ə çevriləcək? Hansı nöqtə bilmirəm. Çevrilir 5 5-ə. Cümləni oxuyanda fikir verin. Görün sizə nə deyir? Oxun üstünə yazmalıyam 4-dən 1. Bunu bilmək üçün, məsələn, bura m yazıram, bura n yazıram. Onda yazıram. M üzərinə gəl 4 bərabər olmalıdır buradakı 5. Buradan m olacaq 1. 5-dən 4 çıxıram və davamında n üzərinə gəl 1 bərabər olmalıdır buradakı 5-ə. N də bərabərdir. 5-dən 1 çıxanda 4-ə. Nöqtələrimiz olacaq 1 ilə 4. Olacaq A variantı. Bəli, kökün altı 0 ola bilər Nəriman. Deməli, baxaq bura. Deyir ki, KP, uşaqlar, yadda saxlayın ki, bu şəkildə vektor verəndə bu deməkdir ki, oxun sonundakı nöqtədən, oxun qabağındakı nöqtədən çıxmaq lazımdır. Bu əslində P çıxılsın K deməkdir. Biz P-dən K-dan çıxmalıyıq. İndi baxıram, burada P-nin koordinatlarını yazıram əvvəlcə. N-lə 8-dir. K-da ki, 6 ilə M-dir. Bunları çıxmalıyam alt-alta. Çünki burada KP veribsə P-dən K-dan çıxıram. N çıx 6 oldu birinci. 8 çıx M-də oldu ikinci. İndi mənə 9-dan mənfi 20 verib koordinatları. Deməli, bu 9-a bərabər olmalıdır. Bu da mənfi 20-yə bərabər olmalıdır. Onda yazıram ki, n çıx 6 bərabər 9-a. Buradan n bərabərdir. 9-un 6-nı toplayıram. Çünki mənfi 6-nı sağa aparanda müsbət eləyəcək. N oldu 15. Və ikinci tərəfə baxaq. 8 çıx m bərabər mənfi 20-yə. Buradan 20-ni sola keçirək. M-i də sağa keçirək. 8 plus 20 bərabər m. M də bərabər oldu 28-ə. Bizə nə lazımdır? M-mən n cəmini. Deməli, 15-in üzərinə gəlməliyəm 28. Eləyəcək 43. Cavab olacaq C variantı. Deməli, baxaq buradan. Çevrənin radiusu, görürəm ki, buradan bura 5-dir. Onda buradan bura bu hipotenuzda 5 olacaq. Çünki də bu da özü çevrənin radiusu deməkdir. Bu da 5-dir. İndi bura qədər məsafə 3-dür. Görünür onsuz da bu. 3, 5, avtomatik digəri bu hündürlükdə 4 olacaq. Mənə lazımdır tangens alfa ilə kotangens alfa. 3 qalsın. Tangensin yerinə, tangens bilirəm ki, qarşı kateti bitişik kateti bölməkdir. Alfanın qarşısı 4-dür, bitişiyi 3-dür. 4 böl 3-dür. Deməli, mən bura 4 böl 3 yazmalıyam. Çıx 2 vur. Kotangens tapanda tərsinə yazmalıyam, bitişiyi qarşıya 3-ü 4-ə bölməliyəm. 3 bölü 4. O da eləyəcək burada 3 bölünsün 4. Bərabərdir. 3-lər getdi, qaldı 4. Burada 4 ilə 2 getsə 2 qalır. 3-ü də 2-yə böləndə 1 onda 5. 4-dən də 1 onda 5 çıxanda qalacaq burada 2 onda 5. Düzgün cavab olacaq D variantı. Deyir ki, həndəs ədəd silsiləsində mənfi 40-a bərabər olan həddin nömrəsini, nömrə deyəndə N hərfini tapın deyir. N hərfi sualdır. Deməli, bizim düsturumuz belədir ki, AN bərabərdir. A1 üzərinə gəl, n çıxılsın 1D. Qiymətləri yerinə yazaq. Mənfi 40-a bərabərsə, buraya yazıram mənfi 40. A1-in qiyməti mənfi 8. D-nin yerinə mənfi 2 yazıram. Mörtəzədə n çıxılsın 1 öz yerində qaldı. Mənfi 40. 8 sola keçirdirəm. Üstə gəl 8. Bərabər mənfi 2 vurulsun n çıxılsın 1. Burada mənfi 32 bərabərdir. Mənfi 2 n çıxılsın 1. Davam edək buradan. N çıx 1 bərabərdir. Mənfi 32-ni mənfi 2-yə bölündə müsbət 16 düşür. N də bərabər olacaq. Buradan 1-i sağa aparanda 17-yə. Deməli, 17-ci həddəymiş. Tərəfləri 9, 12, 15 olan üçbucağın sahəsini tapın.
Üçbucağın üç tərəf veriləndə sahəni tapanda Heron düsturundan istifadə edirik. Heron düsturunda deməli birinci biz tapırdıq perimetrin yarısını. Yəni tərəfləri toplayıram 9, üzərinə gəl 12, üzərinə gəl 15 yarısı. 21 ilə 15-i toplayanda 36, yarısı 18 eləyəcək. İkinci növbədə S bərabərdir kök altında perimetrin yarısı vurulsun. Perimetrdən bir dəfə A tərəfini çıxıram, bir dəfə perimetrdən B tərəfini çıxıram, bir dəfə də perimetrdən C tərəfini çıxıram, hesablayıram. İndi gəlin qiymətləri yerinə yazaq. Fiqor üçlüdür, bəli, amma onun haqqında bizə məlumat vermədiyinə görə biz bunu məcburuq ki, belə hesablayaq. 9, 12, 15-i bəli, katetlər hasilinin yarısını tapmaq olar. S bərabərdir kök altında yazıram 18 vurulsun. 18-dən 9 çıxanda 9, 18-dən 12 çıxanda 6, 18-dən də 15 çıxanda qalacaq burada 3. Bu da bərabərdir. Deməli, hesablama eləsək, 3-ü 18-ə vuranda 54, 9-u 6-ya vuranda 54. Elə bil 2-dən 54 eləyəcək burada. 54 vur 54, bu da 54-ün kvadratı, yəni kökdən 54 çıxacaq. Deməli, sahə 54-ə bərabər imiş. Sonra diaqonallarının sayı 20 olan qabarıq çoxbucağın tərəflərinin sayını tapın. Diaqonal düsturu n vurulsun, n çıxılsın 3, bölünsün 2-dir. Bunu bərabər eləmək lazımdır 20-yə. Buradan n vurulsun, n çıxılsın 3 bərabərdir. 2-ni 20-yə vuranda 40 eləyəcək. Bax, bunu açıqlamasına yazsam, n kvadratı çıxılsın 3n, çıx 40 bərabər 0. Viyyətlə toplayanda eləməlidir 3, vuranda eləməlidir mənfi 40. O da eləyəcək 8 və mənfi 5. Təbii ki, bizə mənfi ədəd lazım deyil. Tərəf niyə mənfi olsun ki? Cavab olacaq 8. Tərəflərin sayı 8-ə bərabər oldu. Gəldi indi bu ifadənin qiymətinə. Şöyle bu a kubu çıx 3a kvadrat üstə gəlir 3a, üzə çıxılsın 1, elə özü kub düsturudur. Yəni bu ifadə A çıxılsın 1-in mörtərizə kubu demək. Doğrudan da baxın, birincinin kubu, A kubu, çıx birincinin kvadratı, A kvadratı. İkinciyə vururam 1-ə və 3 misli 3A kvadrat eləyir. Plus 1-in kvadratı 1, A-yı kvadratına vurur. 1-in kvadratı 1, 3-aya vururam 1A, sonra 3-ə vururam 3A. Bir də mənf 1-in kubu ilə mənf 1 eləyəcək. Deməli, da eləməliyəm. Mən buradakı 1-i sağa keçirtməliyəm. Olacaq 3-cü dərəcədən 2, bərabər olacaq A çıxılsın 1-ə. Deməli, onda birbaşa A çıxılsın 1-in yerinə kök altında 3-cü dərəcədən 2 yazıram. Bunun da başında kub var. Kublar da getsə, dərəcədəki kubundan mörtərizənin başındakı. Cavab qalacaq 2. İndi deyir ki, bu ölçülü Rubik kubiki 27 bərabər kuba bölünmüşdür. Bir kiçik kubun tili 2-dir. Deməli, buradan bura til 2-dir. Buradan bura 2-dir. Bir də buradan bura 2-dir. Obş deməli, kubun tərəfi A bərabər 6 olacaq. 2, 2, 6 eləyəcək. Məndən tam səthin sahəsini soruşur. Tam səthin sahə düsturu 6A-nın kvadratı idi. 6A kvadratı. Onda belə yazaram. S tam bərabərdir. 6 vur 6-nın kvadratı. O da eləyəcək 216. Çevrənin xaricinə çəkilmiş dördbucaqlıda AM 5-dir. PD 8-dir, KC 6-dır, BN də 7-dir. Uşaqlar, bu A nöqtəsindən M-ə qədər olan isə toxunandır. A-dan P-yə qədər də toxunandır. Bir nöqtənin çəkilən toxunanlar bir-birinə bərabər olduğuna görə bura 5-dirsə, burada 5 olacaq. Yenə D nöqtəsindən P-yə qədər olan isə toxunandır. Eyni zamanda K-yə qədər olan yerə toxunandır. Bir nöqtənin çəkilən toxunan olduğuna görə burada 8 olacaq. Və digər tərəfdə. B-dən N-ə qədər toxunandı, onda B-dən M-ə qədər də toxunandı. Bir nöqtənin çəkilən toxunanlar bərabərliyə görə yenə burada 7 olacaq. Eyni şəkildə yazsaq, onda burada bərabərdirsə 6-ya, onda bu isə də 6-ya bərabərdir. Perimetri soruşur, hamısını toplayıram. Deməli, 2 dənə 8 eləyəcək 16, üzərinə gəl. 2 dənə 5 eləyəcək 10, 2 dənə 7 eləyəcək 14 və 2 dənə də 6, 12 eləyəcək. Bunların hamısını toplasaq, neçə eləyir? 52 eləməlidir, səhv eləmirəmsə. Yoxsa yox. 5, 8, 13, 19, 7, 26 vur 2, 52 eləyir. Sonra
Deməli, A çoxluğu 6-dan 12-yə qədər olan elementlərdən ibarətdir. Onda A-nın içərisinə mən yaza bilərəm 7, 8, 9, 10 və 11. B çoxluğu da 8-dən 15-ə qədərdir. Yəni 9, 10, 11, 12, 13 və 14-dən ibarətdir. Mənə lazımdır ki, orta nöqtə bunların kəsişməsi. Hər ikisində olan elementlərimiz hansılar deməli? 9, 10, 11 kəsişməyə gedəcək. İndi 9, 10, 11 gedibsə, A-ya 7 ilə 8 qalır. Sonra 9, 10, 11 buradan gedibsə, B-nin özünə 12, 13, 14 qalır. 12, 13, 14. Mənə elementlərini yazın deyir. Biz də elementlərini yazdıq, qutardı, getdi. Gəldik bura. ABS paralelogramında o diaqonalların kəsişmə nöqtəsidir. Deməli, onda bu hissə ilə bu hissə bir-birlərinə bərabərdir. Çünki diaqonalların kəsişmə nöqtəsində yeniydi, yarıya bölünürdü də. BM bərabərdir nəyə? MC-yə. Deməli, bu da orta nöqtədir. Ondan belə başa düşək ki, bu çəkilən AM bu üçbucağın medianıdır. Bu AM, deməli, bu ABS üçbucağının medianıdır. Bunlar da kəsişmə nöqtəsində yarı bölündüyünə görə, bura S, bura S. Median olduğuna görə, bura 2S-dirsə, bura da 2S olmalıdır. Paralelogramda yuxarı isə baxıram 4S-dir, onda aşağı isə də 4S olmalıdır. Deyir, общий paralelogramın sayısı 32-dir. Burada 8 dənə S var toplasaq. 8S bərabərdir 32-yə, onda S bərabər olacaq buradan 4-ə. Mənə hara lazımdır? MOS. MOS-də də bir dənə S var. Elə məndən də 1 S soruşurdu. Cavab olacaq 4. Sual 23-də. 23 nəsə çox aşağı düşür. Yuxarıda olmalıydı. Həllini buradan yazacağam. Deməli, uşaqlar, kvadrat formalı lövhədə birinci kvadrat formalı bir lövhə çəkək. Eni 30 olan düzbucaqlı hissə kəsildi. Deməli, eni 30 olan buradan düzbucaqlı hissə kəsirəm. Bu hissənin eni 30-dur. Sonra onda burada 30 yazıram. Çünki qarşı-qarşıya bərabərdirlər. Lövhənin qalan hissəsinin sahəsi 2800 olarsa, məsələn, bu hissə deməli 2800-ə bərabərdir. Qalan hissə buradır. Kvadrat lövhəsinin sahəsini tapın. Общий sahəni soruşur bizdən. Deməli, belə deyək də, tənlik qurmaqla həll edildiyinə görə biz də o yolla həlləməliyik. Deməli, yazıram bu hissəyə 30-dursa, общий mən tərəflərə x desəydim, onda bura qalacaq x çıxılsın 30. Onda burada x olmalıdır. Onda yuxarı hissəyə baxsam, yazmalıyam x çıx 30 vurulsun x bərabərdir 2800-ə. Mötərizəni vurub açam, kvadrat tənlik dediyinə görə x-in kvadratı çıx 30x 2800-ə keçirirəm sol tərəfə olur 2800 bərabərdir 0. Niyetlə baxsaq, toplayanda eləməlidir 30, vuranda eləməlidir 2800. Baxa görək hansı rəsmlər olacaq. 70 ilə biri 70 olsun, biri də mənfi 40. Müsbət 40. Belə. 70-dən 40 olarım görək. 70-i bu mənfi 2800 olur, mənfi 40 elə. 70-dən 40-ın çıxanda 30 qalır. 70-dən mənfi 40-a vuranda mənfi 2800 eləyir. Deməli, mən götürəcəm buradan 70-i. Deməli, bunun tərəfi, общий tərəf 70 imiş. Mənə lazımdır kvadrat, nəyi lazımdır? Kvadrat lövhəsinin sahəsini. Tərəf 70-dirsə, onda S bərabərdir 70-in kvadratına. Bu da eləyəcək 49,00. Yəni 4900. Gəldik bura. Delfinin hərəkət trayektoriyası bu şəkildədir. Bu funksiya ilə verilmişdir. Delfin suyun səthindən hansı ən böyük hündürlüyə qalxa bilər? Deməli, bizə lazım, baxın, bu nöqtə, ən böyük hündürlük buradır. Yəni, bu paraboladır. Parabolanın təpə nöqtəsinin koordinatı lazım mənə. Əvvəlcə yuxarıdakı mötərizəni vurub açacağım. Mənfi 2-də 1 qaldı. X üstə gəl üçü, x çıx 5-ə vurmalıyam. X-i vurdum x-ə, oldu x-in kvadratı. X-i vurdum mənfi 5-ə, oldu mənfi 5x. 3-ü vururam x-ə, plus 3x və 3 dəfə mənfi 5 oldu mənfi 15. Bərabərdir. Mənfi 2-də 1. X kvadrat çıx 2x, çıx 15 qaldı. Da bərabərdir. Mötərizəni vurub atsaq, mənfi 2-də 1 x-in kvadratı. Üzərinə gəlinsin. 2-də 1 ilə 2-ni vuranda 2-lər gedəcək. X qalacaq.
və mənfi mənfiyə vuranda müsbət 2-də 15 eləyəcək. İndi bu təpə nöqtə olduğuna görə təpə nöqtənin y-də bu hissə. Beləsinə baxsaq, x0 tapsaq buradan x0 bərabərdir mənfi b bölünsün 2a düsturundan taparıq. O da eləyəcək mənfi 1 bölünsün 2 vurulsun mənfi 2-də 1. Mənfi 2-də 1. Bu da mənfilər gedəcək, bu da 1 eləyəcək. X-lərin yerinə 1 qoyub hesablayaq burada. 1 qoyanda alacağıq mənfi 2-də 1, üstəgəl 1, üstəgəl 2-də 15. Bu da 8 eləyəcək deyəsən. 2-də 15 ilə 2-də 1-i çıxanda 2-də 14. 7 verir, 7-nin üstə 1 gəndə 8 eləyəcək. Bizim yazdığımız metrləndir. Bizə santimetr lazımdır. Bu 8 metrdirsə, santimetrə çevirəndə 800 santimetr eləyəcək. 800 santimetr. Sonra cəmi 21 olan 3 müsbət ədədi silsilə təşkil edir. Bu ədədlərə uyğun olaraq 2, 3, 9 əlavə etsək, alınan ədədlər həndə silsilə əmələ gətirər. Əvvəlki 3 ədədin ən böyüyünü tapın. Belə deyək də, 23 ilə böləndə 7 qalar. Deməli, sol tərəfə getmək üçün 7-dən silsilə fərqini çıxmalıyam. Qabağa getmək üçün silsilə fərqini toplamalıyam da. 7 üstəgəl D bu şəkildə yaza bilərəm. Bunların cəmi doğrudan da 21 eləyir. Mənfi D ilə D gedəcək, 3 dənə 7, 21 qalacaq. Bu getdi. Birinciyə 2 əlavə elədim. 7 çıx D-yə 2 əlavə eləyəndə olacaq burada 9 çıx D. İkinciyə 3 əlavə elədim. Olacaq 10. Üçüncüyə 9 əlavə eləyəndə bu 16 eləyəcək. 9 plus 7 eləcə 16 üstəgəl D. Mən silsilənin qaydasında sizə demişdim ki, həndəl silsilədə ortadakı həddin kvadratı qıraqdakıların hasilinə bərabərdir. Yəni yazıram 9 çıxılsın D, 16 üstə gəlinsin D, bərabərdir 10-un kvadratı, yəni 100-ə. Mörtəzəni vurub açsam, 9-u vururam 16-ya, 144, plus 9D, çıx 16D, minus D kvadratı, bərabərdir 100-ə. Buradan mənfi D kvadratı, minus 7D, 100-ü sola keçirsəm, üstə gəlinsəm 44, bərabər 0. Hər tərəf mənfiyə vursam, D kvadratı üzərinə gəl 7D çıxılsın, 44 bərabərdir 0-a. O da toplayanda eləməlidir mənfi 7. Vuranda eləməlidir mənfi 44. O da eləyəcək mənfi 44 düşmə deməliyim. O da mənfi 11 ilə müsbət 4 eləyəcək. Mənfi 11 ilə 4 toplayanda mənfi 7, mənfi 11-i 4-ə vuranda 44. Bizə lazımdır müsbət təbii ki. Çünki orada müsbət ədəddən söhbət gedir. Ona görə mənfi 11-i qırağa atıram. Qaldı D4. Gəlin burada D-nin yerinə bu hissədə 4 yazıram. 7 çıxılsın 4 eləyəcək 3. İkinci onsuz da 7 idi. Axırıncı da 7 üstə gəlinsin 4. Bərabərdir 11. Mənə soruşur 3 ədədin ən böyüyünü tap. Ən böyük ədəd də burada cavab oldu 11.